Eksklüziv bir obyektdir bu. Eksklüziv. Endirmişəm bu gün 200'e bunu. 250'den bu gün 200'e endirilib. Usta, Rolex necə 180 olur? Bəli, olur. Niyə olmur ki? Əlindəkini yaxınlaşdırıram. Belə bir orient heç kim görə bilməz. Bu eksklüziv bir saatdır. Usta, Akmoldasan. Bəli. İçərisi ağ olan və ağ göynən olan 200'e endirmişəm. Şivis Mirtayev varımdır. Çox sağ ol Ayaz qardaşım, hədiyyə göndərdi deyəsən. Çox sağ ol, var olasan. Fuad qardaşımız da gəldi, hədiyyə atdı. Allah sənə var eləsin. Şivis Mirtayev 50 manata saat, 50 manata deyə bax burada gözəl bir mexaniki Mont Blanc var 50-yə.